Hər vaxtınız xeyir olsun Azərbaycan. Hər vaxtınız xeyir olsun dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı. Ən öncəliklə deyim ki, kanala abunə olun, bəyənin və paylaşın. Yadınıza gəlir, Mübariz TV-də mən belə bir kampaniya başlamışdım. İlham show. Hansı ki, ə, nazirlər, nə bilim, Cahangir kimi milli Beynaxaq Bank ümumiyyətcə, hansısa belə deyim də İdira başçıları, DS-ın işçiləri, kimin işçiləri, nağayranlar nə edənlər, pul vermeyənlər, işdən çıxarılırdı, tutulurdu DTX-a, DTX-a tərəfindən və s. düzdürmü? Və mən buna İlham Show adı altında bir neçə video yayımladım. Və bəzi insanlar təbii ki, dedi ki, "Yox, Süleyman, nə danışırsan? İlham Əliyev artıq nə bilim, nağayır, nə edir?" İlhamcılar çıxdı ortaya, uçlular çıxdı ortaya, qoçular çıxdı ortaya və s. və illə. İndi sizə qısa bir sübut edim ki, həqiqətən də bu ilham şouldu və DTX desex ilə bacarmadı və nəhayət ölkənin prezidenti hesab edilən İlham Əliyevin sözü yenə növbəti dəfə, bir neçə dəfə, onlarla dəfə artıq ayaqlar altına sərildi. Beləcün Xəbər verdiyim kimi 2013-cü ildən 2020-ci ilə qədər fevral ayınadək Desxanın Dövlət Sərəf Xidmətinin Salih Muhafizəsinin rəisi vəzifəsində xidmət etmiş general leytinant Əfqan Nağıyev 13 may 2020-ci ildə Dövlət Təhlükəsizlik Xidməti, yəni DTX və Baş Prokurorluq tərəfindən həyata keçirilmiş birgə əməliyyat-istinqaq tədbirləri nəticəsində həbs edilmişdir. Hətta ölkənin eee Yəni hesab edilən İlham Əliyev tərəfindənsə göstərişlə 4 aylıq ilkin olaraq sonra isə təbii ki, xalq olaraq hər kəs gözləyirdi ki, 3 il, 5 il, 10 il, nə bilim, nə qədər varsa, o qədər buna həbs veriləcək. Lakin, lakin və lakin İlham Əliyevin sözü yerə salınır. İlham show həqiqətən bu İlham show olduğu <coughs> yilamşı olduğu sübut olunur və DTX DTX ilə bacarmır və nəticədə DTX DTX-ın həbs edild etdiyi general leytinant Əfqan Nağiyev biri var həbsə burax həbsdən buraxalar biri də var ki 4 aylıq həbs 3 aydan sonra general leytinant bəraət alaraq işinə geri dönür Və hal-hazırda Həmin Əfqanğaev general-leytenant öz işində, öz gücündə, öz vəzifəsində həyatı da öz axarındadır. 3 aylıq elə bil getdi istirahətə, qayıtdı. Gəldi. Nəticədə İlham şou subotu dolundu. DTX. Yaxtansa bir klanlar. İlaməliyevi yerə vurdular hər zaman ki kimi. Və DTX-ə isə DSX ilə pazarmadı dəyərlən vətənlər budur bax ölkə Azərbaycan Respublikası bu gün bu şərtlər altında idare edilir idarə edənsə başımızda dayanansa rüşvətxor şərəfsiz biqeyrət ailəsindən evindən bir xəbər narkoman kumarbaz bindən başqa nə deyirsiz ona deyin ürey sözləriniz varsa İlham Əliyev. Cənablar, kanala abunə olun, növbəti videoları gözləyin. Görək siyasi oyunlar harda başlayıb və yaxud necə davam edir. Əhəmiylidir ki, necə bitəcək. Bunu isə SBB Siyasi Bloqerlər Birliyi böyük bir güvvəyə malik olmuşuq artıq və sayımız həddən artıq artıbdı. Hər şey yaxşı olacaq. Burdan sayəsindənin lideri, onu heç kəs bilmir, tanımır. Təşəkkürümü bildirirəm və mübarizəyə davam. Sağ olun.